2025-də hamımız öləcəyik. Günəş fırtınası hər şeyi məhv edəcək. Artıq günəşdəki ləkələrin sayı 115-i keçir. Belə bir təhlükə varsa da çox yaxındır. ...1859-cu il Çilidən yenicə uzaqlaşan Cənubi Xaç gəmisinin heyəti çox qəribə bir hadisə ilə rastlaşırlar. Günorta saat 13:30 radələrində birdən-birə hər tərəf qırmızı rəngə boyanır. Sanki göydən qırmızı rəngdə dolu yağır. Gəminin heç bir cihazı işləmir. Kompas yerində fırlanır. Elə bil gəmi qan dənizində üzürdü. Bulurlar da qan rəngində idi. Səmanın 1/3 hissəsi qırmızı rəngə boyanmışdı. Günlərlə heç bir sistem işləmədi. İdarələr və kommunikasiya şəbəkələri şok vəziyyətində idi. Təsəvvür edin ki, indiki dövrdə internet işləmir. Teleradio, həmçinin peçlər sıradan çıxıb. Yer kürəsinin bütün bölgələrindən məlumat alış-verişi etmək qeyri-mümkün olub. Çox dəhşətli bir haldır. Bunu o vaxt heç kim anlaya bilməmişdi. Təkcə bir nəfərdən başqa. Bu, həvəskar astronom Richard Carrington idi. O, Redhill-də özəl rəsadxanada günəş ləkələrini öyrənirdi. Bir gün əvvəl o günəşdə çox nəhəng bir ləkənin əmələ gəldiyini görmüşdü. Ölçüləri yerin ölçüsündən 10 dəfə böyük olardı. Bu ləkədən çox nəhəng bir alov buludunun qalxdığını da görmüşdü. Bunun belə tezliklə yerə çatacağını isə o bilmirdi. Odur ki, əvvəlcədən o heç kimə bir söz deməmişdi. İndiki dövrdə astronomlar günəş fırtınasını yaxşı izləyə bilirlər. Günəşin aktivliyi artan zaman onun səthindən bəzən nəhəng plazma buludu ayrılır və kosmik səmada çox yüksək sürətlə yayılır. Bu plazma buludu yerə çatan zaman onun atmosferində güclü maqnit həyəcanlamalar yaradır və yerdə bütün radio, tele və peş sistemlərini sıradan çıxarda bilər. Məsələn, 1989-cu ildə Quebec su elektrik stansiyasının işi dayandığından Kanadanın şimal hissəsi zülmətə bürünmüşdü. Günəş fırtınaları nəticəsində 2003-cü ildə Yaponiyanın hava məlumatı yayan ən böyük süni peçi sıradan çıxmışdı. İndiyə qədər baş vermiş günəş tufanları 1859-cu ildə baş verən fırtınadan demək olar ki, 100 dəfələrlə zəif hesab edilir. Baş vermiş bu nəhəng günəş fırtınası nəticəsində auroralar demək olar ki, dünyanın hər yerində, şimali yarımkürəsində, hətta Karib dənizinə qədər cənuba inmişdilər. Auroralar qütblərdən mərkəzi və cənubi Meksikaya qədər, hətta ekvator ətrafında Kolumbiyada belə görünmüşdü. Bəs soruşa bilərsiniz ki, bu auroralar necə yaranır? Bu suala cavab vermək üçün ilk öncə günəş fırtınasının necə əmələ gəldiyi haqqında ətraflı danışmalıyıq. Hər zamanki kimi terminlərdən maksimum dərəcədə az istifadə edib, hər kəsin başa düşəcəyi bir dillə izah edəcəm. Videonu da bura qədər izləmişsinizsə, abunə olub, like ataraq, videolarımızı yaxın ətrafınızda paylaşaraq bizə dəstək ola bilərsiniz. Günəş bizim olduğumuz sistemin ulduzudur və yer kürəsi digər planetlər kimi onun ətrafında fırlanır. Planetlər ona yaxınlıq və uzaqlıq dərəcəsinə görə müxtəlif ölçüdə istilik alırlar. Günəşin səthi hərəkətli bir sahədir. Elektrik yüklü qazlar güclü bir maqnit sahəsi yaradır. Günəşdəki qazlar davamlı olaraq hərəkət edir. Bu da maqnit sahələrini birləşdirir, uzadır və əyir. Bu hərəkət günəşin səthində çoxlu aktivlik yaradır ki, biz bunu günəş aktivliyi adlandırırıq. Bizi çoxdan izləyən izləyicilər bilir ki, günəş səthində baş verən proses yanma deyil. Bunu qısa bir videoda izah etmişəm, yuxarı işarəsini yerləşdirəcəm, baxarsınız. Son zamanlar günəş üzərində bu gördüyünüz ləkə haqqında söhbətlər gedir. Bəziləri hətta bu günəş üzərində əmələ gələn qara dəlişdir deyirlər. Onların cahillik səviyyəsini əlbəttə bu videoda müzakirə etməyəcəyik. Onun əvəzinə gəlin sizə bu ləkənin, ümumiyyətlə günəş ləkələrinin nə olduğu haqqında danışım. Günəş ləkələri günəşin səthində qaranlıq sahələrə bənzəyir. Digər hissələrinə nisbətən daha soyuq olduqları üçün qaranlıq görünürlər. Soyuq dedim, bu bildiyiniz mənfi temperatur deyil ha. Həmin qaranlıq sahələrdə temperatur təxminən 3600 dərəcəyə yaxındır. Soruşa bilərsiniz ki, günəş ləkələri niyə nisbətən soyuq olur? Çünki onların yerləşdiyi bölgədə maqnit sahəsi xüsusilə güclüdür. Bu maqnit sahələri o qədər güclüdür ki, günəşin içindəki istiliyin bir hissəsinin səthə çıxmasının qarşısını alır. Taz dəlişləri dediyimiz nəhəng qara ləkələri adi gözlə görə bilmərik. Amma bu ona görə deyil ki, günəş işığı gözümüzü kör edir. Şəkildə gördüyünüz qara ləkə insan gözünün aşkar edə biləcəyi görünən işıq dalğalarının xaricindədir. Biz bu ləkələri ancaq ultrabənövşəyi kameralar vasitəsilə görə bilərik. Koronal dəlişlər əslində günəşin qütb bölgələrində yerləşir və ətrafdakı qazlardan daha soyuq və
nadir olduqları üçün ultrabənövşəyi kamerada qaranlıq görünürlər. Bunlar günəşi əhatə edən isti qazları saxlayan maqnit sahəsi xətlərinin qırılması nəticəsində yaranan plazma boşluqlarıdır. Maqnit sahəsi xətləri qırılanda onların gizlətdikləri qazlar yüksək sürətli günəş küləşləri, yəni günəş fırtınaları şəklində kosmosa yayılır. Son zamanlar günəşin parıltısı artıb. Təbii ki, bunun bir səbəbi var. Hazırda günəşin aktiv fazada olduğu məlumdur. Ulduzumuz hər 11 ildən bir özünün sakit və ya fırtınalı dövrünü tamamlayır. Günəşdə fırtınalı dövrdə günəş ləkələri və partlayışlar artır və bu dövr solar maksimum, günəş maksimum adlanır. Günəş ləkələrinin demək olar ki, olmadığı dövrlərə günəş minimumu deyirik. Hər bir fırtına zamanı yer kürəsində olan nüvə arsenalından 100 min dəfə çox enerji istehsal olunur. Sonlu fəzaya yayılan bu fırtınanın birbaşa yerə yönəlməsi və planetimizin maqnit sahəsi ilə birləşməsi isə atmosferin yüksək qatlarında atomların və molekulların fəallaşması və qütb parıltısına səbəb olur. Bu proses eyni zamanda yerin maqnit sahəsini də deformasiyaya uğradır və ciddi sarsıntılar törədir. Bəs qütb parıltıları, auroralar necə əmələ gəlir? Günəşin hərəkəti nəticəsində kosmosa atılan küllü miqdarda yüksək enerjili elektronlar və ionlar yerin maqnit sahəsinə daxil olur. Maqnit sahəsinə daxil olan elektronlar Lorentz qüvvəsinin təsiri nəticəsində qütblərə doğru hərəkət edir və qütb oblasında toplanırlar. Qütblərə toplanan belə yüklü zərrəciklərin təsirindən hava atomları ionlaşır və həyəcanlanır. Bunun nəticəsində də qütb parıltısı baş verir. Son zamanlar bütün sosial şəbəkə bu mövzuda danışır. Hamı kahin olub, 2025-də hamımız öləcəyik. Günəş fırtınası hər şeyi məhv edəcək. Bunu sadəcə təxmin edə bilərlər. Dəqiq heç kim heç nə deyə bilməz. Hətta NASA belə. Alimlər bildirirlər ki, 2025-ə qədər günəş fazası özünün ən pik həddinə çatanda günəş ləkələrinin sayı 115-ə çatacaq. Amma belə bir vəziyyət var ki, artıq günəşdəki ləkələrin sayı 115-i keçib. Bu o deməkdir ki, belə bir təhlükə varsa da çox yaxındır. Amma yenə də dediyim kimi, bu sadəcə bir ehtimaldır. 2013-də kimi şam və konservanı alıb doldurmayın əvə. Deyək ki, belə bir hal baş verdi. 1859-cu ildəki Carrington hadisəsi kimi və yaxud da ondan daha güclü. Bu, yer kürəsinə nə kimi təsir edər? Baş verə biləcək fırtınanın ən ciddi təsirlərindən biri dünyada elektrik enerjisini məhv etməsidir. Yenidən işığa sahib olmaq üçün bütün elektrik naqillərini dəyişdirmək lazım gələ bilər. Günəş fırtınası peçləri məhv edə və ya işinin dayanmasına səbəb ola bilər. Bu günlərdə insanoğlunun peçlərdən çox asılı olduğunu inkar edə bilmərik. Demək olar ki, hər şey üçün peçlərdən istifadə edirik. Belə bir hadisə baş verir və texnologiya fəaliyyətini dayandırsa, olacaqları siz düşünün. Bir çox heyvanlar yerin maqnit sahəsindəki dəyişikliyə çox həssasdır. Ona görə də günəş fırtınası onların istiqamətinin pozulmasına səbəb ola bilər. Bu, köçərə həyat keçirən və yerin maqnit sahəsindən istifadə edib istiqamətlərini müəyyən edən quşlar və digər heyvan növlərinin sağ qalmasına təhlükə yaradan və məhv olmasına səbəb ola bilər. Yerə doğru hərəkət edən günəş fırtınası kosmosda olan müxtəlif tədqiqatlar aparan kosmonavtlara da təsir edə bilər. Günəş fırtınası böyük dozada radiasiya buraxa bilər. Təbii ki, radiasiya sağlamlığa böyük ölçüdə zərərlidir. Gələcək nəsillərdə xərçəngə və digər sağalması mümkünsüz problemlərə yol aça bilər. İnşallah belə bir hal yaşanmaz. Dünyada yaşam əlbəttə ki, bir gün sona çatacaq. Hətta dünya özü, günəş belə bir gün məhv olacaq. Bunun 1000, bəlkə də milyon illər sonra olacağı güman edilir. Bəlkə də biz elə olmasını istəyirik. Həyat eşqi insanları optimist düşünməyə vadar edir. Videonu paylaşaq ki, insanlar məlumatlı olsunlar. Yalan informasiyanın qurbanı olmasınlar. Videonu bəyənib, hərəyə 1-2 şərh yazsaz, daha böyük kütləyə görünməmizə kömək edə bilərsiniz. Bir sonraki videolarda görüşmək ümidi ilə. Sizinlə mən Arif Qəribidim. Özünüzü qoruyun. Allaha əmanətsiz.